Təmas xəttində Ermənistan silahlı qüvvələrinin təxribat cəhdlərinin qarşısını alarkən şəhid olan hərbi qulluqçumuz Süleymanov Süleyman Elçin oğlunun nəşi doğulduğu rayona gətirilib. Hərbiçi yoldaşları onun düşmənlə silahlı toqquşmada göstərdiyi şücayətdən danışıblar. Daha sonra yaylım atəşi ilə şəhidimiz torpağa tapşırılıb. Məktəb vaxtı hərbi oyunların fəal iştirakçısı olan Süleymanın ən böyük arzusu şəhid olmaq, o müqəddəs zirvəni fəth etmək olub. Həməşə orta məktəb vaxtları biri oturan zaman, bir part arxasında oturan zaman bizə deyir ki, mən şəhid olmaq istəyirəm. Arzusuna çatdı və şəhidli zirvəsinə yüksəldi. Mən özüm veteranım, müharibə iştirakçısıyam. İkinci oğlumu da yollayacağım 2 aydan sonra. Bu bayrağı Qarabağda dalğalandıraq. Allah qoysa, Qarabağda. Vətən sağ olsun. Mənim qardaşım vətən üçün, torpaq üçün şəhidlik mərtəbəsindən ucalıbdır. İnşallah 3 rəngli bayrağımızı Qarabağda dalğalandıracaq. Şəhidlər heç vaxt ölməyəcək, bizimlə yaşayacaq. Şəhidlər ölməz, vətən bölünməz. Qazağındaş Salahlı kəndində keçirilən dəfn mərasimində rayon ictimaiyyətinin nümayəndələri, Süleymanın döyüş yoldaşları və yüzlərlə dinç sakin iştirak edib. Allah rəhmət eləsin. Mehman Dilqəmoğlu, Cümşüd Məmmədov, Nicat Məmmədov, Qazax.